Vəllezina amanu əşəddu hubban lillah. İman gətirənlərin Allaha məhəbbəti daha şiddətlidir. Siz elə məhəbbətə doğru gedin ki, öz ölçünüzdə olsun, bitib tükənməsin. Onu sevəsən və onun övliyalarını sevəsən. Onun övliyalarını sevəndə insan, belə deyək də, bir dənə bir şey də deyim, axırda bu yadıma düşdü deyim, sözümü də onunla bitirim. Siz qəribə bir cür paxıl insanlar var. Ləzzət alan insanları görəndə iki cür insan var. Biri görəndə ki, biri ləzzətli haldadır. Deyir, maşallah, nə gözəldir bu. Şadlıq, ləzzət halındadır. Mən də öyrənim, bunun kimi olum. Bir qrup belə insanlar var. Bir qrup paxıl insanlar var. Görəndə ki, biri şaddır, əsəbləşir ki, sən niyə şadsan? Vallah. Xəstədir də xəstə necə olur? Şad adam görəndə əsəbləşir. Onunla işi yoxdur, öz həyatını yaşayır. Allah'ın da olsun, bax belədirlər. Bu öz həyatını yaşayır, orada, burada şadlanır. Bu onunla görüşəndə kontak verir, əsəbləşir ki, buna baxır, bu niyə şaddır bu? İnanın ki, dünyada olan mənəvi zəmində bütün cinayətlərin qaynağı bu həsəddir. İnanırsınız buna? İnanırsınız İmam Hüseyni buna görə öldürdülər? İnanırsınız bütün övliyaları buna görə öldürdülər, Qasimi, Əli Əkbəri buna görə öldürdülər. Deyirsən, niyə şadsan və başqalarına şad həyat təklif edirsən, mən bacarmadığım bir işi? Şadlığın paxılları var, ən bədbəxt paxıllar olardı. Heç kəsin onunla işi yoxdur, öz həyatını yaşayır, öz keyfindədir, bu deyir, yox, mən onunla atasını yandıracam, burnundan tökməliyəm. Ona da neyin yedikcə bu daha da şad olur o, bu daha da yanır. Zərbəni zərbə dalıca vurur. Qətəuhu bisuyufihim irbən irba. Əli Əkbəri doğrayır. Bilirsiniz, niyə? Vücudunda o şadlığı görür. Deyir, məndə olmayan sevinç xeyr olavında olmalıdır. Buna bir izah tapa bilirsiniz. Buna bir izah tapmaq olmur. Amma bəşəriyyətin faciəsidir bu. Bəziləri bundan qorxub göz qaytarmaq üçün özünü bədbəxt kimi göstərir. Belə adamlar var. Xoşbəxtliyini gizlədir ki, vay paxıllar var, göz dəyər. Deyirsən, necəsən? Deyir, yanındakı göstərdir, pisəm. Bilir, o paxıl adamdır. Deyir, pisəm, yaxşı deyir. Deyir, yaxşıydın, deyirsən, yox, burada da qoyub getsin, sonra xoşbəxtliyimi biruzə verim, ifadə edeyim. Nə qədər buradadır, buna yanında deyənmərəm, axı yanıb töküləcək bu. Bu istəyir, heç kəs xoşbəxt olmasın, heç kəs şad olmasın. Bu, onu öldürməyincə əl çəkən deyil. Öldürməyəcən gedir. Ona görə də gizlədir xoşbəxtliyini. Amma Allah deyir, gizlətmə. Şadlığı biruzə ver, qoy bir yer bilsin. Məqsədin biruzə vermək olmasın. Yəni, keyfi çək. Kim də paxıl olanda denən, qul əuzu bi Rabbin-nəs, məlikin-nəs, ilahin-nəs, mənə sığın. Niyə şadlığı kimə hansısa paxıla görə özvə haram edirsən? Sənə fürsət vermişəm, keyflə yaşa, qoy paxıllıq eləyən paxıl olsun. Min şərri hasidin izah həsəd. Gör, paxıllıq nədir? Allah deyir ki, həsəd edənin şərrindən sənə sığınıram. Deyən, sığın mənə, şadlığı davam elə, heyfdir bunlara görə özvə haram eləyəsən. Meysəm, bax, əleyhissalamın şəhadət gecəsidir da bu gecə. Meysəm, bax, belə aşiqlərdən biridir ki, eşqi əli ilə idi, keyfi əli ilə idi, heç kəsdən işi yox idi. Bir məşuq tapmışdı özünə, Allahın dostu, Allahın vəlisi, eşq elirdi o məşuqla. Əlinin adını çəkməkdən zövq alırdı, ləzzət alırdı, keyf elirdi. Qısqanırlar axı. Niyə sən keyfdəsən? Ay bala, səndən işim yoxdur. Mən əlini çox istəyirəm. Yox, olmaz istəmək. İndi var ya, bəzilə deyir, ağlamaq olmaz. Ağlamaq olmaz. Mən ağlamaq olmaz sözünü bir Bəqi qəbristanında gördüm, bir təkvirçi biri dayanmışdı, qorxusuz, adam üzünə baxamırdı, qorxulu bir siması vardı. Bizə deyirdi ki, niyə ağlayırsınız? Mən onunla danışırdım, dedim ki, axı, hissə adam, necə deyim, hissi təftiş eləməz, necə niyə ağlayıram? Ağlamaq istəyirəm, ağlayıram. Yəni, demək olar adama ki, gəlib bir yerə satılır, ağlama, ağlamaq qadağandır. Bir də ki, indi burada da çıxıb bəzi adamlar ki, ağlamaq qadağandır, ağlamaq pis bir şeydir. Buna da deyirlər ki, sevmək qadağandır, ləzzətlə yaşamaq qadağandır. Meysəm də sevgisindən əl çəkmir.
Sevgisindən əl çəkmir. Bilir ki, bu sevgisi yolunda dara çəkiləcək. Bilir. Eşq belə bir şeydir, bax. Məşuquna qovuşturacaqsa, o dar ağacının xurmasını öz əli ilə qulluq eləyir. Deyir, mən səni sevirəm. Sən mənim məşuquma qovuşan nöqtəmsən, qovuşan yerimsən. Burada yatmayacaqsın. Burada yatma. Bu hissəsini diqqətlə dinləyək. Həqiqətən də Meysəmin o mənəvi halı, mən neçə ziyarətdə çox müsbət halda oluram, bilmirəm, gedənlər görüb, Meysəmin qəbrinin ziyarətidir. Görmüsünüz də Küfədə kimlər gedibsə onun qəbrinə, çox qəribə bir halı var onun ziyarətini. Şəxsən mənim üçün başqalarını deyə bilmərəm. Qulluq eləyir o xurma ağacına və böyüdür. Deyir, Allah səni mənim üçün yaradıb, məni sənin üçün yaradıb, biz bir-birimiz üçün yaranmışıq. Əli əleyhissalam xəbər vermişdir ki, səni bu xurma ağacından asacaqlar. Ondan sonra deyir, dar ağacı düzəldirlər. Bilirsiniz də onun hadisələrini bilirsiniz. Çıxır, dar ağacına da mismarla vurardılar. Cəmaat toplaşıb baxır, keyf içindədir də, şadlıq içindədir, ruhu şadlıqla dolub daşır. Dayanıb baxdıqları yerdə deyir, nə dayanmışsınız orada? Yaxına gəlin, sizə Əlidən danışım. Əlidən danışım. O sevinci, o şadlığı imkan vermir ki, o sevinci qəlbində yaşasın. Gəlin sizə Əlidən danışım. Bir görürlər, başladı danışmağa. Dar ağacından Əlini vəsf eləyən, başqaları bir istəyəcəkdi, qorxusundan adını çəkməyə qorxurdu. Bunun eşqi vurub da başına. O ləzzətdən gizlədə bilmir. Deyir, gəlin sizə yaxına gəlin, Əlidən danışım. Deyir, gördülər, dili dayanmır. Dili dayanmır. Ondan sonra deyir, ağzını möhürlədilər də bir yolla. Bir nəfər də deyir, əlində qılıncla gəldi, deyir, süngü ilə. Dedi ki, bilirəm ki, ən zahid adam sənsən xalqın içində. Bunu bildiyim halda yenə də səni öldürəcəm. Paxıllıq belə bir şeydir, bax. Dediyim bu həsəd. Bilirəm, ən fəzilətli adamsan, ən zahid adamsan. Amma səni qanuba qəltan eləyəcəm. Deyib, süngü ilə qarnını deşilir. Dili tərpənənəcən öz məşuqundan danışır. Eşq belə bir möcüzə yaradır. Həm xoşbəxt yaşatdırır, həm xoşbəxt öldürür. Hər baxımdan aşiqlə bacarmaq olmur. Heç kəslə də işi yoxdur. Öz həyatını yaşamaq istəyir, ləzzət almaq istəyir. Bu ləzzətlə başqalarını tanış eləmək istəyir. Mütləq bəziləri tapılır, gəlsin, qabağına çıxsın, desin, yox, sən niyə görə şadsan, niyə görə sevinirsən? Və onun sevincinə mane olsun. Allah bizi, bax, bu insani ləzzətləri, bu eşqi, bu məhəbbəti dadan insanlardan qərar versin inşallah. Allahümmə inna nəsəlük